Gürcü rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler lokatorundan 250 kilometrlik radiusda izlənilən atmosfer proseslərinə əsasən 26 may saat 9:30 radələrində Respublikanın qərb ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif şimal-qərb küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Respublikanın qərb ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi, lakin bəzi dağlıq və dağətəyi ərazilərdə arabir zəif yağıntılı olacağı proqnozlaşdırılır.